Top oyunda, 50 oyuna işarə edir indi Kəpəz futbolçuları. Kifayət qədər zəngin karyeraya malikdir. Şakir Seyidov Məhəmməd Ubbaya yerini verir. Sadiq Şəfiyev kimin əvəzinə daxil olacaq? Olduğunu söyləyə bilərik. Emin Səfərov təhlükəli ola bilər. Emin Mahmudov qapçı ilə üzə qalır. Ötürmə edilir və top qapıdadır. Bassala başladı Emin Səfərovla. Bir Səfərov topu qazanır. Elə Abulazadan top gəlir. Kəpəz hücumda, ötürmə, qapıya zərbə olacaqmı? Yerdə qalıb Kəpəzin futbolçusu. Gəncəlilər hakimə baxırlar. Orada İnqilab Məmmədov və Namiq Hüseynov var. Təkrarı izləyirik. Topda birinci idi burada. Kəpəzin futbolçusu Məqsəd İsayev. İlkin qərarı küncdən zərbədir. Bir daha baxırıq. Mustafa Sek.